Paytaxtın Səbari rayonunda yerləşən alov güllələrinin qarşısında partlayış hadisəsi baş verib. Partlayış hadisəsi nəticəsində 2 nəfər xəsarət alıb. Qeyd olunur ki, partlayış hadisəsi qaz sızması nəticəsində baş verib və onu da qeyd edək ki, yaralılar təcili tibbi yardımı avtomobili ilə xəstəxanaya yerləşdirilib. Hadisə zamanı bir neçə avtomobilə də ciddi ziyan dəyib. Partlayış nəticəsində yararsız vəziyyətə düşən avtomobillər ərazidən götürülüb. Qeyd edək ki, hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Araşdırmalar aparılır.